Futbol üzrə ölkə çempionatında 23-cü tur darmadağınla əlamətlər olub. Şamaxına qəbul edən Qarabağ 8 cavabsız qolla qələbəyəyib. Əvvəlcə 8-ci dəqiqədə hesab açan İbrahimov Vacji 16-cı dəqiqədə fərqi 2 topa çatdırıb. 20-ci və 21-ci dəqiqələrdə Filip Ozobiçün zərbələri dəyiq olub. 4-0. Yarım saatın tamamında Vacji hatrikini rəsmiləşdirib. Bundan sonra da hücumlarına davam etdirən çölən atlar fasiliyədək daha 2 gol vurublar. Marko Vesaviç və Kadi Borges fərqlənib. İlk hissə 7-0 hesabı ilə yekunlaşıb. Hücum Abdullah Zubi, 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 Ndeche, Zubi. Abdullah Zubi özü zərbə endirmək istədi. Hücum davamı. 7-0. 49-cu dəqiqədə Musa Qurbanlı 8-ci topu Şamaxı komandasının qapısından keçirib. Google həm də yekun nəticəni müəyyənləşdirib. Qarabağ Şamaxı 8-0. 55 xala olan Ağdam klubu yarış cədvəlinə başçılıq edir. 4 görüşdür qələbəyə həsrət olan Şamaxı isə 20 xalla 6-cıdır.